Ben ötən gündə qələbə xəbərlərinin ardı gəldi. Prezident Ali Başkomandan İlham Əliyev növbəti tweeti ilə işğaldan azad olunan növbəti ərazilərin adlarını açıqladı. Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının bir neçə kəndi və Qubadlı şəhəri işğalçılardan azad edildi. Bildiyimiz kimi Qubadlılar daha çox Sumqayıtda məskunlaşıblar. Elə gecə saatlarında əməkdaşlarımız həmin qəsəbəyə üz tutublar Qubadlıların sevincinə şərik olmaq üçün. Qubadlıdan 27 ildir məcburi köçkün düşən Qubadlılar bax bu binada yaşayır. Təbii ki, onlar bu saatlarda, yəni gecənin bu saatına baxmayaraq heç biri yatmayıb, oyaqdır. Ona görə rahatlıqla onların qapısını döyüb hisslərini öyrənəcək. Axşamınız xeyir olsun. Təbrik edirik sizi. Bu gözəl gün münasibəti ilə keçməyəcəyik, zəhmət verməyək sizə. Nə hisslə keçirdiniz? Gecənin bu saatında oyaqsız. Vallahi danışa bilmirim, dilim tutulubdu, Quran haqqı. Heç nə danışamıyorum, fəxr eləyirim. Allah prezidentimizə kömək olsun, Allah xalqımıza kömək olsun. Bundan böyük sevinc ola bilməz. Biz artıq indən sonra yaşaya bilərik. Biz indiyətən yaşamamışıq, qardaş. Xəbəri eşitdiniz, ilk eşidəndə nə hisslər keçirdiniz? Vallahi deyərəm ki, heç bəlkə də bir saat danışa bilməmişəm mən. Təbrik edirik bir daha. Sağ ol. Axşamınız xeyir olsun. Təbrik edirəm sizi. Bu böyük gün münasibəti ilə. Nə hissə keçirdirsiniz? Qubadlı 27 ildən sonra bizim oldu. Görsün körpə uşaq da yatmayıb. Baba 6 yaşı var yatmayıb. Hamımızın gözü aydın olsun ki, şəhidimizin qanı yerdə qalmadı. Minnətdarıq bütün ordularımıza. Anam, haralısınız? Qubadlının Ulaşdı kəndindən. Nə hissə keçirdirsiniz? O qədər ağlamışam sevindiyimdən. İndi Allah haqqı, indi canım gözümün yaşı quruyub. 27 il, bir igidin ömrü. Göz aydın, hamının, Azərbaycanın göz aydın. Təşəkkür edirəm. Çox sağ ol. Təbrik edirəm. Çox sağ ol. Bacım, sən nə demək istəyirsən? Hamını təbrik edirəm. İnşallah bütün torpaqlarımız alınar. Axşamınız xeyir olsun bir daha. Təbrik edirəm sizi. Xəbəri eşidəndən nə hissə keçirdirsiniz? Sevin, torpağımıza gedirik. Da qaçqınlıq deyilik, qaçqın deyilik, torpağımıza gedirik. Qabaq, bizim de bizim olacaq. Yaşasın Azərbaycan əsəri.